Vətən müharibəsinin iştirakçısı Qazi Elşad Mikayılov doğulduğu Şamaxının Ovçulu kəndinə qayıdıb. Qazimiz ilk olaraq şəhidlər xiyabanına gedib, vətən uğrunda şəhidlik zirvəsinə ucalan igidlərimizi yad edib. Elşad Mikayılov daxili qoşunların zabiti kimi vətən müharibəsində müxtəlif ərazilərdə gedən döyüşlərdə iştirak edib. Xocavənd-Şuşa yolunda gedən döyüşdə isə əlindən və hər iki ayağından yaralanıb. Meşəni keçdikdən sonra düşmən tərəfindən bizə minamyotlardan, toplardan ateş açmağa başladı. Yenə də biz məqsədimiz Şuşaya doğru getmək idi. Məqsədimiz, niyyətimiz o idi. Müəyyən qədər yaralılarımız oldu. Mən də həmin ateşdə yaralandım. Minamyot atılması nəticəsində yaralandım. Hərbçi yoldaşlarım, qardaşlarım məni həmin vurulmuş bölgədən təxir elədilər. Qazimiz deyir ki, qələbənin qazanılmasında ordumuzun döyüş ruhunun yüksək olması böyük rol oynayıb. Əskərlərimizin döyüş ruhu çox yüksək idi. Canlarından belə keçirdilər. Şəhid olmağı özlərinə fəxr hissi bilirdilər. Hətta düşmən səngərlərinə belə əlbəyaxa girməyə döyüşürdülər. Elşadın ailəsi vətən müharibəsinin iştirakçısı olan oğlu ilə qürur duyur. Mən fəxr edirəm ki, mən Mikayılov Elşad kimi oğul böyüdmüşəm. İkinci Qarabağ müharibəsində mənim də oğlumun əməyi olub. Nə vaxt cəbhəyə getməyini biz bilmədik. Həmişə bizə zəng gəlirdi, ata narahat olmun, hər şey salamatçılıqdır, yaxşıdır. Bəli, iki döyüşçülərimiz rəşadətləri ilə ailələrinə, el obalarına şərəf başucalığı gətirdilər. İşğaldan azad edilən hər kənd, hər şəhər onların misilsiz qəhrəmanlıqlarının təcəssümüdür. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.